Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib qlobal səhiyyə xəbərləri baş verib. Ölkəmizdəki həkimlərin kvalifikasiyasını artırmaq üçün maraqlı beynəlxalq kurs keçirilib. Baxaq görək kursda kimlər iştirak edib və təşkilatçıları kimdir? Bakıda travmatologiya ortopediya sahəsində elmi və praktik fəaliyyətin inkişafına dəstək olan və bütün dünyada tanınan AO Trauma Assosiasiyasının və bu qurumun Azərbaycan üzrə təmsilçisi, elmi tədqiqat travmatologiya və ortopediya institutunun travmatologiya bölməsinin rəhbəri, tədbirin sədri, tibb elmləri doktoru Aydın Qəhrəmanov tərəfindən travmatologiyanın ən ağır sahələrindən olan diz oynağı ətrafı sınıqları mövzusunda beynəlxalq kurs təşkil edilib. AO Trauma Cəmiyyətinin Azərbaycan bölməsinin rəhbəri tibb elmlər doktoru Aydın Qəhrəmanov təşkilatın beynəlxalq müəllim sertifikatını qazanıb və xaricdə keçirilən beynəlxalq kurslarda tədris etmək hüququ vardır. Ümumiyyətlə, AO Travma Təşkilatının məqsədi və məramı bütün dünyada travmatolog ortopedlərin bilik və təcrübə səviyyəsini artırmaqdır və gənc həkimləri yenilikləri öyrətmək, onları daha da irəli getmək üçün bilik və təcrübəsini artırmaq üçün bu kurslara qatılmağa motivasiya etməkdir. Və biz də Azərbaycanda bunu əlbəttə ki, nəzərə alaraq məqsədimiz Azərbaycan travmatoloq və həkimlərinin bilik səviyyəsini, təcrübə səviyyəsini artırmaqdır. Bizim bugünkü kursumuzda İtaliyadan məşhur travmatoloq Marco Berlusconi. Marco Berlusconi həm də Avropa AO Travmanın Avropa bölməsinin travmatologiya üzrə sədridir. Türkiyədə AO Travmanın başqanı Mehmet Hoca, digər müəllimlər və onunla bərabər Azərbaycan müəllimlərini bugünkü kurslarda müəllim olaraq cəlb etmişik. Və belə bir kursların keçirilməsi, fikirləşirəm ki, Respublikamız üçün, Azərbaycan səhiyyəsi üçün, yəni həkimlərimizin səviyyəsini, biliyini artırmaq üçün bir fürsətdir. Və istərdik ki, yəni gələcəkdə də əslində məqsədimiz bu kursları daha çox keçirməkdir. İldə bir dəfə deyil, bəlkə də artırmaqdır məqsədimiz. Diz oynağı ətrafı sınıqları mövzusunda tədbir AO Trauma Assosiasiyasının Azərbaycanda təşkil etdiyi sayca 7-ci beynəlxalq kursdur. Tədbirlə bağlı kursun əsas təşkilatçısı Anna Karolina Röckel təəssüratlarını paylaşıb. AO fondu cərrahlar üçün təhsil və araşdırmaları dünyaya gətirən İsveçrə fondudur. Çox şadıq ki, Azərbaycanda belə bir seminar keçiririk və bu sahədə olan təhsil növünü bura gətiririk. Biz regional və milli fakültələrdən olan ixtisaslaşmış müəllimlərlə gəlmişik. Onlar rezidentləri və ya bu kurslarla maraqlanan cərrahları travmatologiya sahəsi haqqında daha çox məlumatlandıra biləcəklər. Bu səbəbdən biz çox şadıq ki, ildə bir dəfə burada olub onları öyrədib təhsil verə bilirik. Kursda Azərbaycan mütəxəssisləri ilə bərabər AO Trauma Təşkilatının Avropa bölməsinin sədri, dünya şöhrətli alim, İtaliyalı professor Marco Berlusconi və Türkiyədən bu sahədə tanınmış mütəxəssislərin məruzələri dinlənilib. Onlar ağır travmaların müalicəsi istiqamətində öz təcrübələrini bölüşüblər. So this is a very important seminar. Bu, mənim təmsil etdiyim çox vacib bir seminardır və sədr olaraq AO-nun prinsiplərini Azərbaycanda tanıtmaqdan məmnunam. Tədbirdə hər tərəfli mövzular haqqında, xüsusilə xəstə üçün müalicə müddətində bir çox problemin olduğu dizdə bu qırıqların müalicəsinin və xəstələrin sağlamlığının yaxşılaşdırılmasına diqqət yetiriləcək. Beləliklə, həm bud, həm də tibial tərəfi xəstəni necə müalicə etmək, sınıqları necə düzəltmək, gips tətbiq etmədən xəstəyə dərhal ilk yardımı necə verməyi müzakirə edəcəyik. Bu xəstələrin sağlamlığı üçün çox yaxşı bir irəliləyişdir və Azərbaycanda da mövcud olan AO Trauma bu xəstələrin müalicəsinin yeni prinsip və üsulunu təmin etməkdə çox yaxşıdır. Qeyd edək ki, beynəlxalq kursda ölkənin müxtəlif regionlarından 33 travmatoloq və ortoped iştirak edib. Kursun sonunda həkimlərə beynəlxalq sertifikatlar təqdim olunub.
Yadınızdadırsa, bir müddət əvvəl Ektol Life şirkətinin 300 min uşağı eyni vaxtda bətn fabrikalarına yetişdirməyə haqqında xəbər vermişdi. Artıq uşağın dünyaya gəlməsi üçün anaya ehtiyac olmayacaq. Eyni şey hazırda Elon Musk edir və ata və ana gələcək övladlarına robotun bətnində kənardan tamaşa edə biləcək. Dünyanın sonudur, yoxsa yeni dünyanın əvvəlidir, bilmirəm, amma istənilən halda fikirləriniz maraqlıdır. Sosial şəbəkələrdən bizi izlədikdə mütləq fikrinizi məhz bu xəbərlə bağlı qeyd etməyi unutmayın. Elon Musk'ın insan dölünü 9 ay daşıya biləcək robotların yeni versiyası üzərində işlədiyi bildirilib. Kişinin toxumu və qadının yumurta hüceyrəsi robota yüklənəcək və 9 ay ərzində valideynlər gələcək övladlarının inkişafına kənardan tamaşa edə biləcəklər. Musk bu yeni texnologiya sayəsində doğum zamanı ana ölümlərinin sayını azaltmaq istədiyini bildirir. Səhiyyədə inqilabi texnologiyalar, süni intellekt və robot texnikası səhiyyəni daha səmərəli, fərdləşdirilmiş və əl çatan etməklə dəyişdirməyə hazırdır, deyə Elon açıqlama verib. Süni intellektlə işləyən diaqnostika vasitələri tibbi məlumatları insanlardan daha sürətli və daha dəqiq təhlil edə, xəstəlikləri erkən müəyyən edə və genetik məlumatlar əsasında fərdləşdirilmiş müalicə planlarını tövsiyə edə bilər. Musk həmçinin deyib ki, süni intellekt xəstələri uzaqdan izləyəcək virtual köməkçilər vasitəsilə səhiyyə xidmətinə çıxışı genişləndirəcək və tez-tez xəstəxanaya baş çəkməyə ehtiyacını azaldacaq. Xatırladaq ki, bir neçə ay öncə dünyanın ilk süni körpə yetişdirən Ectolife şirkəti ildə 30 min uşaq böyütməyə qadir olan döl fabrikini təqdim edib. Çində yeni bir tətbiq artıq bir neçə müddətdir ki, öz fəaliyyətinə başlayıb. Məsələ burasındadır ki, sosial şəbəkələrdə bəyənilməyinizə əsasən və eyni zamanda süni intellektlə həyatdakı davranışlarınıza hesablanan ömrələr, qiymətlər verilir. Nəticədə isə normal qiymətiniz olmadıqda sizi bəzən heç təyyarəyə, qatara belə buraxmırlar. Yəni, sosial şəbəkədəki aktivliyiniz həyatınıza sirayət edir. Bununla bağlı, bloka düşən bir neçə çinli artıq intihar edib və bu kütləvi hal almaqdadır. Bəs bu fikirlə bağlı fikirləriniz maraqlıdır. Çünki insanın sosial həyatındakı aktivliyi ilə cəmiyyətdə yeri fərqli olmalıdırmı? Əgər bir insan mahiyyətcə introvert, yəni özünə qapanıqdırsa, məcburdurmu sosial aktiv olmağa və müəyyən qiymət almağa, metrodan, təyyarədən və yaxud da xəstəxanadan istifadə etməyə. Bununla bağlı da fikirlərinizi mütləq qeyd edin. Çində vətəndaşlara bal verən sosial kredit sistemi qüvvəyə mindiyi vaxtdan intihar halları geniş vüsət alır. Dünyanın ən sıx məskunlaşdığı ölkə vətəndaşlarını kompüter və kamera sistemləri ilə izləyərək insanları davranışlarına görə təsnif edən sosial kredit sistemini 2020-ci ildən tətbiq edir. Sistemdə yüksək bal toplayanlar xəstəxanalarda daha az növbə gözləyir, sağlamlıq proqramlarında xüsusi endirimlər qazanır. 8 şirkətlə icra edilən tətbiq ilə vətəndaş Yaşların pul xərcləmə vərdişləri, sosial mediyadan istifadəsi, küçə davranışları ilə bağlı məlumatlar süni intellekt və alqoritmlərlə izlənilir, hesablanır. Sistemin daha funksional şəkildə istifadə edilməsi üçün Çin hökuməti bu 176 milyon olan kameraların sayını 2 dəfə artırıb. Sosial kredit sistemi ilə Pekin hökuməti insanların ballarına əsasən işə götürməkdən tutmuş təyyarə bileti almağa kimi sosial həyatın bir çox sahəsini qiymətləndirir. Normal riayət etməyənlər qara siyahıya salınır. Müxtəlif kateqoriyalar üzrə qara siyahıya düşən 26 milyon 820 min nəfərin təyyarəyə minməsi, 5 milyon 960 min nəfərin isə sürətli qatarlara minməsi qadağan edilib. Ölkədə qara siyahıya salınan çinlilərin intiharı geniş vüsət almağa başlayıb. Bu sistem dünyanın bir çox ölkələrində fərqli qarşılanıb. Müxtəlif alimlər tərəfindən aparılan tədqiqatlarda sistemin müsbət tərəfləri və mənfi yönləri sübut edilib. McDonald's-dan kütləvi zəhərlənmə bütün dünyanın manşetlərini alt-üst etməyə davam eləyir. Kifayət qədər bu məsələ haqqında danışılsa da, McDonald's öz günahını görmür və deyir ki, başqa bir şirkətdən dilimlənmiş soğan alır və həmin soğanlara görə insanlar zəhərlənib. Bəs fast food-dan hələ də istifadə edirsinizmi? Əminəm ki, əgər daimi bizi izləyirsinizsə, fast food-un nə qədər ziyan olduğunu bilirsiniz və qətiyyən hazır qidalar yemirsiniz.
Dünyaca məşhur fast food şəbəkələrində E. coli bakteriyasının epidemiyası həyəcanı yaşanıb. Amerika Birləşmiş Ştatında bir çox insanın xəstələnməsinə və bir insanın ölümünə səbəb olan E. coli McDonald's-da başlayanda Pizza Hut, KFC və Burger King kimi bəzi fast food şəbəkələri də həyəcan təbliğli çalıb. Amerika Birləşmiş Ştatları xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri 10 ştatda ən azı 10 nəfərin McDonald's 4-də 1 funt hamburgerlərindən xəstələndiyi bildirilib. McDonald's açıqlamasında zəhərlənməyə səbəb olduğu güman edilən dilimlənmiş soğanların bir təchizatçı tərəfindən təmin edildiyini və xüsusi paylama mərkəzlərinə göndərildiyini bildirib. Hadisədən sonra digər fast food restoranları da bəzi menyularından soğanı çıxarıb. E. coli insan və heyvanların bağırsaqlarında yaşayan bakteriya qrupudur. Adətən zərərsiz olan bu bakteriyalar bəzi hallarda toksinlər çıxararaq ciddi sağlamlıq problemlərinə səbəb olur. Böyük Britaniya artıq rəsmi olaraq veyblərin istifadəsinə ölkədə qadağa qoydu. Buna səbəb isə bir neçə araşdırmada məhz bu cihazların insanlarda yaratdığı xərçəng xəstəliyi haqqındadır. Eyni zamanda veyblərdən insanların ağciyərində, böyrəklərində, tənəffüs sistemlərində çox ciddi problemlər yaranır. Buna görə də İngiltərə artıq onların istifadəsinə tamamilə qadağa qoyur. Gənclərin sağlamlığını və ətraf mühiti qorumaq üçün elektron siqaretlər bir dəfəlik qadağan olunacaq. Böyük Britaniya hökuməti 1 iyun 2025-ci il tarixindən etibarən İngiltərə, Şotlandiya və Uelsdə veypların satışını qadağan edən qanun layihəsini rəsmi olaraq təqdim edib. Araşdırmalar göstərib ki, Böyük Britaniyada 11-15 yaşlı uşaqlar son 1 ildə bir dəfəlik istifadə olunan siqaretlərə üstünlük verir. Səhiyyə naziri Andrew Quinn gənclərin nikotin asılılığından qorumaq üçün Təcili bu qanun layihəsinə ehtiyac olduğunu deyib. Statistikaya əsasən hər həftə demək olar ki, 5 milyon veyb zibilə atılır. Atılan siqaretin tərkibində isə litium, plastik, civə kimi digər zəhərli maddələr var ki, bunlar ətraf mühiti çirkləndirir. Veyb batareyaları isə yanğın təhlükəsi yaradır. Qeyd edək ki, bu elektron siqaretlərin tərkibində olan nikotin, asıllıq, baş ağrısı və diqqət cəmləməsi kimi problemlərə səbəb olur. Şəkər xəstələrinə hansı narları yemək faydalıdır? Bu sualın cavabını süjetdə biləcəksiniz. Amma baxmadan əvvəl deməsəm olmaz. Qabıqları lap nazik olan narlar var. İçində kəmtur. Bax, onlardan yeməyiniz tövsiyədir. Daha maraqlı xəbərlər isə süjetin içində olacaq. Birlikdə izləyək. Avropa Birliyində qeydiyyatdan keçmiş meyvə növü böyük diqqət çəkir, bədəndəki mikrobları öldürür. Türkiyənin Avropa İttifaqı tərəfindən qeydə alınmış 21 məhsul arasında yer alan və qeydiyyatdan keçmiş yeganə nar çeşidi olan suruç narının yığımına başlanılıb. İldə təxminən 300 min ton istehsal edilən bu nar, 2015-ci ildə suruç düzünün su almasından sonra istehsalını 50% artırıb. Tarixi mənşəyinin Babil asma bağlarına aid olduğu iddia edilən suruç narı, keyfiyyətini qoruyub saxlayır və Avropa Birliyində qeydiyyatı sayəsində beynəlxalq bazarlarda getdikcə daha çox tanınır. Kilosu 25 Türk lirəsinə satılan bu narlara daxildə və xaricdə xüsusilə Avropada böyük tələbat var. Türkiyənin kənd təsərrüfatı mühəndisi Mehmet Tekçə suruç narının qeydiyyatı alınmasından sonra Avropaya nar və nar şirəsi ixracına başladıqlarını bildirib. Suruç narının digər nar növlərində nazik qabığı, iri dənələri, yüksək turşuluq dərəcəsi və turş dadı ilə fərqləndiyini vurğulayan Tekçə, xüsusilə yüksək turşuluq dərəcəsinin şəkər xəstələri üçün faydalı olduğunu və orqanizmdəki mikrobları öldürdüyünü bildirib. Nar istehsalçısı Müslüm Kaplan suruç narının tarixi əhəmiyyətinə diqqət çəkərək deyib. Bu narlar suruçda 200-300 ildir yetişir. Biz buna dəvə dişi narı da deyirik. Müslüm Kaplan həmçinin bu narın 1000 illərdir suruç düzündə yetişdiyini və başqa yerdə bitmədiyini də bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən öyrənin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.